Bakı Turizm Peşə Məktəbinə peşəkar kadrların hazırlanması məqsədilə Mədəniyyət və Turizm Nazirliyi, Birləşmiş Millətlər Təşkilatı İnkişaf Proqramı Bakı Turizm Peşə Məktəbinə dəstək adlı layihə həyata keçirir. Bu məqsədlə ilk olaraq otellər arasında sorğu keçirilib. Sorğu əsnasında otellərdə daha çox aşpaz, barmen, ofisiant, qeydiyyatçı, xidmətçi, turizm agenti, şərab üzrə ekspert kimi peşələrə tələbatın olduğu müəyyən edilib. İndi layihəyə cəlb edilən tələbələr bu peşələr üzrə praktik bilgilər əldə edəcəklər. Hal-hazırda Turizm Peşə Məktəbində 5 otaq ayırmışıq. Onlar əsaslı təmir aparılıb və belə deyək də müvafiq avadanlıqla avadanlıq quraşdırılıb orada. İndi gözləyirik ki, tamamilə bütün ləvazimat alınsın və oktyabr ayında açılışımız olacaq. Bu trening mərkəz nədən ibarət olacaq? Orada hər bir ixtisasa uyğun otaq var. Aşpazlar üçün mətbəx otağı. Orada onlar praktiki dərslər keçirə biləcəklər. Biz bilirik ki, Peşə Məktəbində əsasən nəzəriyyət keçirilir, nəzəri dərslər və belə deyək də praktiki dərslər keçirilmir, onlar gedirlər praktikadır. Bilmir, öyrənirlər, öyrənmirlər. Amma burada onlarda belə bir şans yaranacaq ki, hələ belə deyək yerindəcə çağı götürüb əlinə doğrasınlar, pişirsinlər, baxsınlar, öyrənsinlər. Layihədə bacarıqlı uşaqlara üstünlük veriləcək. Təlimlərdə iştirak edəcək qruplar 10 nəfərdən ibarət olacaq. Layihə gənclərin işlə təmin olunmasına, Azərbaycan turizmi üçün kadrların yetişməsinə dövə verəcək. Baxsaq ki, işsizliyin aradan qaldırılmasında, cavanların işlə təmin olunmasında haradasa müsbət hal var, amma hansısa bir otel açılanda, mən brend otellərdən danışmıram, onlar artıq özləri trening keçirirlər və belə də peşəkar səviyyəsinə də bir hansı bir kadrlar hazırlayıb, sonra işə götürürlər. Amma başqa rayonlara baxsaq, başqa belə 3-4 ulduzlu, 3-4 ulduzlu otellərə baxsaq, əsasən qohum əhrəbəni toplayırlar və hansısa bir xidmət göstərirlər. Mən də restoranlardan danışmıram, şadlıq evlərindən danışmıram. Və biz fikirləşirik ki, nə qədər bu uşaqlar çox təcrübədən keçsinlər, hansısa bir bilik əldə eləsələr, o qədər də yaxşıdır və sabah hazır bir kadrlardır. Turizm sahəsi üçün xidmətdə hazır bir kadrlardır. Treyningləri Türkiyə, Ukrayna, Yunanıstandan olan ekspertlər keçəcək. Layihədə iştirak edən tələbələr dil bilikləri ilə yanaşı, konfliktologiya, etik davranış, psixologiya mövzularında da biliklərə yiyələnəcəklər. Layihə çərçivəsində Bakı Turizm Peşə Məktəbinin tələbələri ilə yanaşı, müəllimləri o cümlədən turizm sahəsində çalışan, lakin öz təcrübələrini artırmaq istəyənlər üçün də treyninglər təşkil olunacaq. Treyninglər pulsuz olacaq. Bu ilin oktyabrında layihənin rəsmi açılışı keçiriləcək. Nərmin Əhmədli, Elvin Hacıəliyev, Yurt Xəbər.